arı insanın hər dərdinə dərman deyirlər, arı baldır. Mümkün deyil, balsız həyat yoxdur, mən belə deyərəm. Çünki gözəl çiçəklərdən gətirir, hər çiçəyə qunur bu. Bu necə ola bilər ki, bu dərdə dərman olması? Çiçəklərdən dərman hazırlanır axı. Belə deyil, bütün dərmanlıq çiçəklərdən hazırlanır. Bu arı da hər bir çiçəyə qunur. Arının ömrü 20 gündür cəmi. Gör, o nə qədər zəhmət çəkir. Biz onların zəhmətinə görə qiymət verək. Düzdür, gəzdiririk arıları. Astara, Biləsuvar, Dağ, Masalı. Hər bir regiona gəzdiririk ki, gəzdirməsən bal olmaz. Kim evdə qulsa arı pətəyi, ondan heç nə dərə bilməz. Onu görə gəzdirəsən, zəhmət çəkəsən. Hesab elə, onun saldat kimi onun üçün işləyəsən. Baharasında görərsən. Arıçı Süleyman dayı ilk dəfədir ki, öz məhsulunu yarmarkaya çıxaracaq. Özü də təşkil olunacaq sayca 20-ci bal yarmarkasına. Artıq onun gətirdiyi bal Aqrar Tədarük və Təhcizat Açıq Səhmdar Cəmiyyətinin anbarında yer alıb. Həm də analizdən müsbət rəy alan məhsullar cərgəsində. Ancaq bölgələrdən gətirilən balların heç də hamısı müsbət rəy almır. Bəli, saxta bal demək də, yəni keyfiyyəti aşağı olan ballar çıxıbdır. Çox deyil müqayisə edərkən, biz daha sonra onu rəsmi açıqlamasını edəcəyik. Bizim aldığımız məhsulların neçəsində belə bir hal yaşanmışdır və biz o balları xüsusi anbarlara ayıracağıq və o həmin ballar 19 oktyabrə qədər satışa çıxardılmayacaq, xüsusi blomplanmış otaqda saxlanılacaqdır. Ümumiyyətlə, hər məhsulu gətirən, qeydiyyatdan keçən arıçıya öncədən biz bildirmişik ki, əgər məhsulda xüsusi qüsur olarsa, siz onu 19 oktyabr, yəni yarmarkanın bitən gününə qədər istifadə edə bilməyəcəksiniz. Onlar da bununla razılaşıblar. Gələn hər bir bal nümunələrinin, balların nümunə götürmək üçün bir öncə bu qapaqları açılır. Balı dərindən altın üstünə, üstün altına qarışdırmaq şərti ilə təmiz bu bal qarışdırılır. Ondan sonra iki nümunə götürürük. Bir nümunə laborator analizlərinin aparılması üçündür. İkinci bir nümunə də şahid nümunə olaraq laboratoriyada qalması üçündür. Ondan sonra yenə bizim bu çömçəmiz təmizlənir. Götürülmüş nümunələrin üstünə nömrələr vurulur. Sonra belə olaraq şeylərdə saxlanılır. Gətirdiyi balı bütün proseslərdən keçən digər arıçı Elşad Ağayev üçün onlayn qeydiyyat yeni olsa da, məhsulu artıq bir neçə dəfə yarmarkada öz müştərisini tapıb. Mən 5-ci dəfədir artıq bu sərgiyə qatırıram, ancaq bu tamam fərqli bir çeşiddədir. Yəni ki, onlayn qeydiyyatdadır. Yəni ki, ola bilər, mən arıçı olmaya da mən bura qeydiyyatda düşə bilmərəm. Mən burada arım olmalıdır, ən azından 20 arı pətəyim olmalıdır ki, qeydiyyata düşmədən ötürü. Ondan sonra burada yoxlanılıb yararsız mallar, yəni ki, yarmarkaya keyfiyyətli qida agentliyinin tərəfindən yoxlanmış tam tərkibi yaxşı olan ballar ora çıxardılır satışa. Arının saxlamaq çətinlik problemlərimiz olur, ancaq biz bunun edəsindən gəlib təmiz məhsulla sərgiyə çıxırıq. Qeyddəki 20-ci bal yarmarkası sentyabrın 28-dən oktyabrın 18-dək Tofiq Bəhrəmov adına Respublika stadionunda keçiriləcək. Odur ki, bu dəfə yolunu stadiondan salanlar əsəb deyil, şəfa tapmaq imkanı əldə edə bilərlər.